Binəqədi bələdiyyəsinin keçmiş sədri Aytac Əliyevanın həbsinin səbəbləri barədə yeni məlumatlar əldə etmişik. Qaynarinfo-ya daxil olan məlumatda iddia olunur ki, keçmiş bələdiyyə sədri YAP-da tanınan şəxslərdən biri ilə şərikli biznes qurub. Daha sonra ondan küllü miqdarda pul alıb və geri qaytarmayıb. Mənbə deyir ki, həmin şəxs dəfələrlə Aytac Əliyevadan borcunu tələb etsə də pulu geri ala bilməyib. Bundan sonra hüquq-mühafizə orqanlarına müraciət edib. Mənbənin sözlərinə görə hadisə bir neçə ay bundan öncə baş verib. Aytac Əliyeva isə sentyabr ayında hüquq-mühafizə orqanları tərəfindən saxlanılıb. Qeyd edək ki, Aytac Əliyeva hələ vəzifədə olarkən adı korrupsiyada alınıb. Aytac Əliyevanın həbsi barədə ilk xəbəri Unikal Ox saytı verib.